Hüseyin İbni Ali Çufe'ye çatıp Darül Hilafe'ye taraf geli. Peygamber evladı geli. Peygamber evladı Çufe'ye geli. Ey Çufe'liler, Zehra'nın evladını karşılayın. Peygamber evladı Celi, Peygamber evladı Kufe'ye Celi. Ne baş verir İbn Hüreyz? Bu ne haköydü? Ya emir! Ya emir! Kufelilerin haköydü. Hüseyin'i karşılamak için el ayağa düşürler. Hüseyin Kufe'ye çatı. İndi hükümet evine taraf gelir. Sarayın darvazasını bağlayın. Ne olursa olsun, Hüseyin hiçbir vecile hükümet evine girmemelidir. Bunlara bak, gör nə tədarik görüblər. Məlum oldu ki, Hüseyin İraq hakimiyyətinə elə də rəğbətsiz deyil. Darvazanı açın! Kapını kimin yüzüne açsınlar? Ne kadar ki Hüseyin İbn Ali siz üzü bağlıların arasındadır, benim nasihatimi kulağına sırğa eylesin. İraq hükümeti öz süvarisini qayalara çırpan xam ve bədəxlaq bir ata benzedir ki, sümüklerini sınıq salxaq eləyir. Ha, axı niyə ağzınız açıq qalıb? Buyunuz çıxartmışam, yoxsa quyruq? Sizdən uzaq. Bizim heyrətimiz əmirin tədbiridir ki, Hüseynin libası ilə Kufəyə daxil olub. Bəs nə etməliydim? Mən Hüseyndən başqa kimin geyimində Kufəyə girsəydim, iri tikən qulağım boyda olardı. Bu nə hökumət idarə eləməkdir, Noman? Kufədə hamı Hüseyni tələb eləyir. Bir halda ki, müsəlmanların xəlifəsi Yezid ibn Müaviyyədir. Kufəlilərdən hər nə görüb eşitmisinizsə, hamısı bir uşaq oyunu kimidir. Bir dəfə çığırsaz, vəziyyət tamam dəyişəcək. Əcəb, və sonda siz niyə çığırmırsınız? Mən çığırmağı bacarsaydım, Kufənin hakimi qalardım. Müslüm İbn Əqilin və tərəfdarlarının qiyamı necə? Sizcə o da bir uşaq oyunudur, hə? Kufənin möminləri azlıq təşkil edirlər. Nə qədər ki azlıqdadılar, təhlükəsizdilər. Mənə deyin görüm, bu hökumət idarə eləmək hansı divanə filosofun üsuludur? Mən bu gözəl üsulu mərhum xəlifədən öyrənmişəm. Müaviyyə öldü! Öldü? Bəli. Görünür, idarə etmə üsulu da özü ilə dəfn olunub. Sən Müslüm İbn Əqilin niyyətini bilirdin. Bununla belə ona və dostlarına cövlan eləmək mühləti vermisən. Deməli, bu günaha sən də şəriksən.
Bu itayetsizliğin zərəri elə bir vəzifənin əldən çıxmasıdır ki, hal-hazırda siz ona yiyələnmisiniz. Xəlifə cavandır və bizim kimi qocaların rəyini bəyənmir. Təbiidir ki, siz cavanlar xəlifəyə daha yaxşı xidmət göstərə bilərsiniz. Bəli. Yaxşı, cənab qoca siyasətçi. Müslüm hardadır? Mən eşitmişəm ki, ətrafındakı qəbilələrdən beyət almaq üçün Kufədən çıxıb. Həh, eşidib. Kufənin hakim olmuşsan, gərək görəydin. Elə buna görə də Kufənin imarətini sizə təhvil verirəm. Mən eşidirəm, amma siz görməyə qadirsiz. Doğrudan? Zarafat eləmirsən ki? Əsla. Bu mənim qəlbimin inancıdır. Sizin Kufəyə Hüseynin libası ilə daxil olmağınız ağıl və fərasətinizin əsaslı sübutudur. Kufə həmişə hiləgər kişilərə təslim olub. O ki qaldı sizə, sizin siyasətdə məharətiniz qibtə olunasıdır. Mən tərifə yaltaqlıqdan bezmişəm, Nauman. Sənin xəlifəyə vəfalı olduğuna şübhəm yoxdur. Sənin təcrübəsizliyin, iş bilməzliyin nəticəsində vəziyyət qarışıb. Bu qarışıq vəziyyəti düzəltmək üçün doğru xəbərlər əldə eləmək istəyirəm. Məsləhət üçün, yaxşı olar ki, sarayda qalasız. Gedin. Sizinlə məsləhətləşməkdə mənim dilim qısadır. Sizin mənimlə məsləhətləşməyə ehtiyacınız yoxdur. Yəni kömək eləmək istəmirsən, yaratdığın bir rüsvayçılığa çarə tapmaq istəmirsən? İstəmirəm, yox. Bacarmıram. Niyə bacarmışsan? İş bilməz bir müşavirlə məsləhətləşmək, vaxtının boş keçməsi və tənbəlliyə, bekarçılığa səbəb olar. Mənim üçün işdən qovulmuş hakim olmaq, fərsiz məşvərətçi olmaqdan yaxşıdır. Mən istəyirdim sənə bir yaxşılıq eləyim. Günahın təkcə bacarasızlığın deyil. Sən ixtişaşkar adamlarla əlbir olmaqda ittiham olunursan. Müslüm sənin kürəkənin evinə gəlib. Sən də Muxtar Səqəfi ilə qohumluğuna görə beyyət pozan qiyamçı və təfriqə salanlara göz yumub. Dəvə gördün, yox. Görmədim eləmisən. Hə. Düşmənlər də ürəklərinə istib onu eləyiblər. Təbbət yədə Əbu Ləhəbin və təb. Əlləri kəsilən Əbu Ləhəbin ki, Peyğəmbərin əmisi idi və Peyğəmbərlə heç bir qohum qan və qəbilə yaxınlığı olan vəzifəsini icra eləməkdə mane ola bilmədiyi iddiasının açıq-aşkar nümunəsidir. Mən Müslümün kürəkənin Muxtarın qonağı olduğunu eşidən kimi dərhal Muxtarı çağırtdırıb ona öz qəti etirazımı bildirdim. Kufə məscidində minbərə çıxıb ondan və hətta qızımdan ayrı olduğumu bildirdim. Yox əgər, məni xəlifəyə xain kimi qələmə vermək istəyinə israr edirsinizsə, daha üzürlü səbəb axtarın ki, xəlifənin ağlına batsın və gülüş hədəfinə çevrilməsin. Nauman hara? Bizim sözümüz hələ qurtarmayıb. Siz məni ittiham və mühakimə eləmək istəyirsiniz, qorxmuram. Yaxşı olar ki, məhkəmə qurub, qazi, şürehi məmur eləyəsiz. Allahın köməyi ilə məhkəmədə sizin ittihamlarınızın cavabını verərəm. Məhkəmə və qazi şürehə ehtiyac yoxdur. Mən öz fətvamla xainlərin işini bitirərəm. İbn Hüreyc? Bəli, əmir. Nə qədər ki, dünənki hakim və bugünkü müttəhimin ağlı başına gəlməyib. Bizim məhbusumuzdur. Ona görə götürəcəyik ki, kürəkəni muxtarı tora salaq. İtaətkarlıq mənim kimi bir əskərin vəzifəsidir. Bu sizin öyrətdiyiniz dərsdir. Xəcalətliyəm, cənab Nauman. Əmirin hökmünə əsasən sizi həbs eləyirəm. Hökm sizin hökmünüzdür. Bu xam xəyaldır. Belə hilə ilə Muxtarı şikar eləyə bilməzsiniz, aydındır. Mənim taleyimin Muxtar üçün milçək qədər dəyəri yoxdur. Məni imarət taxtından ayaq altına salan da odur. Elə bilirsiniz ki, məni girov götürməklə ürəyi yanıb özünü sizə təslim eləyəcək, qətiyyən.
Heyif değildi mi sen? Kızını bu cür qədir bilməzə vermisən. Şübhəsiz ki, insanın qabağına çıxan acı hadisələr onun elədiyi günahların nəticəsidir. Mənim yaşımda olan bir adam üçün bu səhifələri düzəltməyə imkanım olmadığını, ötüb keçdiyim bu yolu səhv başa düşmək çox acıdır. Qızımın Muxtarla evliliyinə razılıq verdiyim gün, elə bilirdim ki, bu evliliyi ilə Muxtarın təhlükəsini həmişəlik olaraq dəf eləmişəm və qorxulu müxalifi mühti bir adama döndərmişəm. Amma bu təhlükə dəf olunmadı. Qızım da Muxtarın tayı oldu və atasına qarşı çıxdı. Bugün mənim çəkdiyim əziyyətlər fərsizliyimin nəticəsi deyil. Mən bilməyərəkdən və faydasız bir iş görməmişəm. Bu möhnət və xiffət mənim səhv düşüncələrimin nəticəsidir. İndisə sənin zəncir və qandallarını gözləyirəm, Bin Hureys. Yox, İbn Hureys, yox. Cavab aldım. Muxtarı təliyə salmaq üçün daha dəyərli girov axtaracağım. Gedə bilərsən, Numan. Uzağa getmə, yaxınlıqda ol. Sən Kufəni və Kufəliləri bizdən yaxşı tanıyırsan. Bəzi sirlərin açılması üçün açar ola bilərsən. Numan, əmirin kəramətli əhvinə layiq idi. O, yaxşı adamdı. Sən Kufə gözətçilərinin əmirisən? İyidim. Bundan sonra sıravi bir əskərəm. Bu vəzifəni sənə Numan vermişdi? Bəli, əmir. Bəs nə üçün onu həbs eləməyə əmir eləyəndə əl ayağın əsmədi? Vəfadarlıq və mərdanəliyin rəmzi budur ki, əmrimizə itayət etməməliydin. Bizim əskər xidmətimizdə borcumuz itaətkar olmaqdır. Numan Kufənin əmiri olduğu müddətdə ona itaət eləməyə borcluyum. Cəfəngiyyət danışma, İbn Hüreys. Bizdən açıq danış. De ki, məqam və mənsəbimin əlindən çıxacağından qorxurdum. Hə, əlbəttə biraz da gözüm vəzifədə idi. Əhsən sənə. Bizim üçün qane edici cavab idi. Nə qədər ki, bizim yarımızda və biz nəsən, kəramətli, əhv və səxavətli bəxşişlərdən uzaq olun. Bir də rəhm hissindən. Bu sözlər bizi aldada bilməz. Hökumətin ən təhlükəli bəlası rəhm hissidir. Numanın aqibətini gördün? Numanın bəxti gətirdi ki, dar ağacından asılmadı. Rəhm hissi ilə hökuməti idarə eləmək olmaz, Zərdar. Bacarıqlı bir hakim hissləri ilə alver eləyər. Səxavətlə yox. Bax elə sənin kimi, dostluğun çətin imtihanından öz hisslərini öldürərək üzü ağ çıxdın. Yaxşı alış-veriş elədin. Mübarək olsun. Sən öz vəzifəndə qalası oldun, İbn Hüreys. Bu gecə Kufənin bütün nüfuzlu alim və başçılarını, məqam sahiblərini şam ziyafətinə dəvət elə. Həm müvafiq, həm də müxalifləri. İtaət eləyirəm. Ömər Səidi yaddan çıxartma. Nə olar, qaynatanın əli ilə olmadı. Səni yeznənin əli ilə öldürəcəm, Muxtar.
Münəccimlərdən eşitmişəm ki, nəfsə əskər, nəfsə əkbərə çevrilib. Bu, eyni ilə Peyğəmbərin əvvəlcədən söylədiyidir. İzə zəhərətil bidə fil ümməti. Bidət zühur elədi. Qorxulu bir bidət. Mən Hüseyn İbni Əlinin fitnəsindən baş açmadım. Özü də şair və ədiblərin ən üstünü, Mustafanın dininin ziynəti olan xəlifənin dövründə. Əgər siz bir şey bilirsinizsə, məni də xəbərdar eləyin ki, mən də cahil ölməyim. Hüseyn Peyğəmbərin nəvəsidir. Hörməti öz yerində. Allahın Peyğəmbəri ilə qan qohumluğu olmaq məyər beyyəti pozmağa əsas verir, siz deyin. Əbu Ləhəb də Peyğəmbərin əmisi idi. Nuhun da oğlu Peyğəmbərin övladı idi, amma hər ikisi Allahın kitabında nifrin olunublar. Hüseynin İraqa hakim olması, atası Əlinin hakimiyyətinin davamı deməkdir. Mən sizin qocalarınızdan soruşuram. Əlinin hökumətindən Rəsulallahın vahid ümmətini parçalamaqdan başqa nə qalmışdı, hə, deyin. Hələ də Kufə Əlinin dövründə aldığı yaraların ağrısını unutmayıb, yaddan çıxartmayıb. Hələ də Əlinin qardaş qırğınının dağı təzədir. Kufənin bidətçiləri qəmli və sinəsi dağlı xəlifə ilə neylədilər, hə? Qoymadılar ki, cavan xəlifə mərhum atasının dağını unutsun, görün neylədilər. Budur beyyətin hörməti. Mərhum xəlifə Müaviyyə ibn Əbu Sufyanın xidmətlərinin əvəzi bu idi. Ya seyyidi sibdin nəbi əhlən və səhlən? Vay olsun bu cür nankorluğa. Vay olsun bu cür əhdə vəfasızlığa. Vay olsun bu cür xəyanət və vəzifəyə əməl etməməyə. Xətakarların tövbə eləməsi üçün bir az fürsət verirəm. And olsun Allaha, küfərlərin dikbaşlığı Əmir əl-Mömin Yezid ibn Muaviyyəni elə kədərləndirib ki, fərman verib, küfənə odlanmış mancanaqlarla yerlə yeksan eləsinlər, bir dəfəlik məhv eləsin. Mən qabaqdan gəlmişdik elədim. Əmir əl-Möminə yazdım ki, ya əmir, küfə Rum deyil. Küfə müşrik və kafirlərin məskəni deyil. Küfə Allahın qoşunudur. Fatihlərin kafirlərə qələbə şəhəridir. Kəsralara qalib gələnlərin şəhəridir. Bundan belə, xəlifə İraq ərəblərindən ehtiyat etdiyi üçün böyük bir qoşun göndərmişdi. Bu yaxınlarda gəlib çatacaq. Mən, İbn Ziyad, İran Xurasanının fatihi, Əmir əl-Möminin Yezid ibn Muaviyyə söz vermişəm ki, Kufə bələkçilərinin kökünü kəsib qurudacam. Qurudacam, necə ki, o vaxt Bəsrədə qurutdum. Muzə dili ilə olsa, lap yaxşı. Olmasa, mənim dilim şallaqdır. Bir də qılınc, dar ağacıdır, qandal, zəncir. Beyə sındıranlar hansı tayfadan olduğuna baxmayaraq, canları, malları və namusları bizə halaldır. Hər bir qəbilənin başçısı bir-bir beyət pozanların adını siyahiyyə yazıb, bizə təqdim eləməlidirlər. Əgər beyyət pozan əsir düşsə, onun adını əvvəlcədən onun adını siyahıya yazmadığı üçün həmin başçı günahkardır. And olsun Allaha, günahkarı öz evinin qarşısında dar ağacından asacam. Hey, ey küfənin mat və məhdəl cəmatı! Yenə ağlınıza nə bəla nazil oldu? Ağzınız təəccübdən açıq qalıb, diliniz damağınıza yapışıb. Yenə də Üməyyənin zəhərinə tuş gəlmişsiniz?
Heç rəvadırmı Mərcanənin oğlu Allah evində rəcəz oxusun, heç kim ona etiraz eləməsin, hə? Allah evini minbəri nərə və qışqırıq yeridir? Yoxsa neftlə odlanmış mancanaq və Şamın əzəmətli ordusu? Dinimizi, imanımızı satdınız. Ağzınızı möhürlədiniz, qulaqlarınızı şəklədiniz. Əvvəla Şam qoşunu bir fırıldaq və yalandır. İkincisi, Yezid Kufəyə tərəf qoşun göndəribsə, lap yaxşı, qoy göndərsin. İraqlıların Şamın ordusunda nə qorxusu var? İraqlılar dəfələrlə döyüş meydanlarında çoxlu sayda olan Şamlılarla pəncə-pəncəyə döyüşüb və qalib gəlib. Mərcanənin oğlu Hüseyni Əbu Ləhəb və Nuhun oğlu ilə müqayisə elədi ki, hər ikisi də Quran-ı Kərimdə qəzəb və lənətə düçar olmuşdur. Amma ağzına torpaq, Peyğəmbərin sünnəsindən və onun barəsində olan hədislərdən danışmadı. Ey din alimləri, ey Quran qariləri, ey Allah Rəsulunu görən və Peyğəmbərin sözlərini, əməllərini görən səhabələr. Allahın Rəsulu buyurmuşdur. Mənim əhli beytim Nuhun gəmsi kimidir. Əgər ona daxil olsaz, nicat taparsız. Əgər ondan üz döndərsəz, həlak olarsız. Bu qiyamçını tanıyırsan, İbn Hüreys? Bəli, əmir. Bir bədbə xurma satandı. Meysəm Təmmar adı ilə məşhurdu. Əliyinin qatı tərəfdarlarındandı. Yezid Müstəfa dininin ziynətidir. Bəşiyənin boynu yoğunları hansı cəhənnəmdədirlər ki... Bu ayağı yalın xurma satan meydana atılıb. Mən Hani İbn Urvə, yaxud Süleyman Suradi Xuzayinin meydana atılacağını güman eləyirdim. Bu xurma satanın əl qolunu bağlayıb hökumət evinə gətirin. Bəli, əmir. Hara, vəhyi təfsir edib yozmaq hara. Neçün bidətçiləri bu avam cəmata tanıtmırsınız? Beyyət pozanlar Yezidlə beyyət etməyənlərdir, yoxsa Yezidə beyyət əli uzadanlar? Mən də Mərcanənin oğlunun bu sözü ilə bidətin zühur elədiyi ilə razıyam. Bidət qumarbazdır ki, andı şərabdır. Az danış. Bidət həvəsbazlıqdır, namazı sərvətpərəslikdir. Namazı qılmaq əvəzinə şərab xorluq edir. Bidət elə bir qatildir ki, hətta şeyxlərin təriqətinə də eytina eləmir. Bidət sərvətpərəslikdir. Əlinin bütün müridləri bu cürdülər. Toz torpağın bitbirəsini çırpıb sonra hökumət evinə gətirərdiniz. Neçə vaxtdır sənin bədəninə su dəymir, xurma satan? Siz qüsul eləmirsiniz? Əvvəla torpaq pak edicidir və su olmayanda torpaqla da paklanmaq olur. İkincisi, bu dünyada bitbirə qanımı içsə, qəbirdə cəsədimi ilan və əqrəblərin sancmasından yaxşıdır. Üçüncüsü, bu haramzadələrin xasiyyətidir ki, düşmənlərini təhqir və töhmətlə əziyyət eləsin. Yoxsa mənim nə toz torpağım, nə də bitbirəm var. Alçağın biri! Oh! Sizə qurban olum, əmir. Bu qoca batan günəşə bənziyir. Gününü sürüb, güzaranını keçirib. Onunla mübahisə eləməklə mübarək ağzınızı yorarsınız. Heyif deyilmi ki, onun kimi biri ilə mübahisə edəsiz? Onu rəzil bir ölümlə öldürəcəm. Aparın, dilini hülqumundan çıxarın. Xurma ağacının başından asın ki, cəmaat ağzının suyu ilə ona qüsul versinlər. La hövla və la qüvvətə illa billah. Allah'a and olsun ki, mənlə nə edəcəyimi bilirdim.
Mən necə öldürüləcəyimi Mövlam Həzrət Əlidən eşitmişdim. Əli? Sən Əlidən nə eşitmisən alçaq? Necə öləcəyimin hekayəsini? Əli buyurdu. Meysən, sən əxlaqsız bir qadının oğlunun əli ilə həlak olacaqsan. Dilini kəsib səni əvvəlcədən ruzisindən yediyin ağacın budağından asacaqlar. Əli, yalancıdır. Yalancı. İndi onun yalancı olduğunu sənə göstərəcəm, alçaq. Səni elə öldürəcəm ki, Əlinin söylədikləri düz çıxmasın. İbn Ureys. Bəli, əmir. Onu qaranlıq və rütubətli bir çalaya atın ki, həşəratlar ətini gəmirsinlər. Onu didsinlər. Əlinin düz danışan olduğunu bilirsən. Boş canfəşanlıq eləmə. Şəriksiz Allaha and olsun. Əlidən həqiqət və düzgünlükdən başqa bir söz eşitməmişəm. İbn Ureys. Ağzını yum. Gözümün qabağından uzaqlaşdır. Tərpəlin gölüm. İcazə istəyirəm, ya əmir. Haradasan, Yəbn Əsəd? Əmirin huzurundan icazə alaraq, gedirəm ki, hökumət vəzifəsindən üz döndərib, daha münasib bir iş tapım. Məsələn, nə işi? Məsələn, əkinçilik, sənaye, ticarət. Çobanlıq da pis deyil. Bilirsən, peyğəmbərlərin çoxu peyğəmbərliklərindən öncə çoban olublar. Çobanlıq elə, bəlkə sən də peyğəmbərliyə seçildin. Mən həqiqətən peyğəmbərliyin sona yetişməsinə şək eləmişəm. Bu cəmaatın hələ də onları hidayət edəcək bir mürşid və peyğəmbərə ehtiyacı var. Nə oldu, işini dəyişmək qərarına gəldin? Bir halda ki, bir ayaq yalın xurma satan, qüdrət sahibi olan bir əmirin qəlbini incidib, yüksək məqamını sarsıdırsa, bu vəzifə viran olmağa qadirdir. Sizi viran etsələr, onda vay olsun bizim halımıza. Hə, İbn Əsəd, əgər bu taxtacın qurd ürəkli, kərkədan dərili, tülkü hiləsi olan süvarisi olsa, viran qalmaz, silkələnməz. Bəs onda siz niyə silkələnmisiniz? Məşq eləmək istəyirdim. Gəl. Azadsız. Azad. Azadsız. Azad. Gəl. Gəl, gəl, gəl. Bu ayağı yalın xurma satan yaxşı bəhanədir ki, mən özümü hazırlayım. Gərək vaxtında məşq eləyək ki, lazım olanda çarəsiz qalmayaq. Belə işlərlə rəyyətin qəlbini ələ almaq daha asandır. Yəbn Əsəd, Rey mülkünün hakimliyi üçün gəlmisən? Rey hökuməti? Bəli, Rey hökuməti. Mən canfəşanlıq üçün hazıram. İstər Rey mülkünün hakimliyi olsun, istər əmrin nökərçiliyi. İran məmləkətini Əbu Übeyd fəth elədi. Şöhrəti isə Səd ibn Əbu Vəqqasa nəsib oldu. Səd ki, sərkərdə oldu, mən qılıncımı öpüb qınına qoydum.
o günə qədər ki Əlinin önündə birlikdə Cəməl döyüşünə girdik. Cəməldə Maliki Əştər Nəxəyi ilə birgə qırmızı tüklü dəvə ilə bir iş gördük ki Əbu Ubeyd Səqəfi onu İranın ax fili ilə elədi. Seyidlər ağasının dini bugünlərdə sənin kimilərin qılıncına möhtacdır, şeyx. Yezid haram iş görmək istəyəndə Seyid libası geyinir ki, Seyidə və onun əhli beytinə yaman desin. Yezid əxlaqsızlıqla tanınmış həmin qadının törəməsidir ki, Həmzənin sinəsini parçaladı və ciyərini çeynədi. Biz Elad cəmaatı qan irisi mirasına etiqadlıyıq. Həmin ciyəri yiyən Hinddən fasiq Yezid törəyər. Əstəğfirullah, Allahın oğlu yox. Elad cəmaatı qeyrət, şərafət və mərdliklə tanınır. Muxtar, əgər müharibə eləmək istəsən, mən də, qəbiləm də hazırıq. Allah sənə xeyir versin, Əbu Zakir. Özüm üçün beyyət istəmirəm. Gəlmişəm ki, Hüseyn ibn Əli üçün beyyət alım. Yaxşı, biz Hüseynin də nökəriyik. Hüseynin İraqlılara xoş yüz göstərəcəyinə güman eləmirdim. Ələl xüsus da, atası və qardaşının haqqında olan bu qədər namərdikdən sonra. Nə qədər ki, Muxtar onunladır, Hüseyn qalibdir. Əlini uzad, Muxtar! Muhammedin Allahı şahiddir ki, bu beyyət yalnız Əbu Zakirin ölümü ilə batıl ola bilər. Rey mülkünü əldə eləmək üçün yol elə də hamar deyil. Rey də Kufə kimi narahat yerdi. Rey də cavan xəlifənin müxalifləri at oynadılar. Gərək tez bir zamanda böyük bir qoşunla 10 min ərəb cəngavəri ilə Reyə tərəf yola düşəsən. Xəlifə mənim fikrimi soruşdu. Mən də səni təklif elədim. Xəlifənin yanında məni üzü qara eləmə. Rey hökuməti mənim çoxdankı arzumdur. Arxayın olun bu fürsəti, əsla hədər eləmərəm. Onda işə başla. Ordunun xərcləri məndən, ordu toplamaq səndən. Kufənin bütün müvafiq və müxalif qəbilələri ilə danışın. Qılınç vuranları cihada çağırın. Muz və əmək haqlarını isə kifayət qədər verin. Nə xəsislik eləyin, nə də həddindən artıq çox verin. Nə haqda düşünürsən, Ömər? Muxtar Səqəfi haqda. O çox inatkar rəqibdir və qəbilələr arasında böyük nüfuzu var. Qorxuram bütün fikirlərimizi alt-üst eləyər. Muxtar sənin qaynındır. Kaş olmayaydı. Başını bədənindən ayırmaq istəyirəm. İstəyirsənsə elə. Deyirsiniz Muxtarı öldürüm? Rey hökumətinə dəyər. Muxtarı öldürmək o qədər də asan iş deyil. Arvadından qorxursan, yoxsa alçaqlığından? Canımdan qorxuram. Muxtarın çoxlu fədailəri var. Şübhəsiz ki, qatilindən qisas alacaqlar. Qanını mənim boynuma ata bilərsən. Muxtarı öldürməkdə israrlısınız? Nə qədər ki, Muxtar sağdır, Kufənin qiyamını icra olmaq olmaz. Əlbəttə, onu öldürməyə məcbur deyilsən. Muxtar sağ ola ola, orada yığmağa müvəffəq olsan sözüm yoxdur. Bu sən, bu da meydan. Get görüm, nə eləyəcəksən. Bilirdim ki, Yezidin gəlişi ilə bu diyarın qarışmış kələfi bir az da boşalıb düyünə düşəcək. Muaviyyə 100 ilə yaxın Ali Ümməyyənin miras yiyənlərinə xidmət edib. O bütün keçidləri tanıyırdı. Tikəni çeynəyib, Yezidin ağzını elə qoyub ki, bircə udmağı qalıb. Boynunu üzərik, Əbülhədid. Elə bir iş görərik ki, çeynənmiş tikə boğazında qalsın. Hansı qüvvə ilə, Əbu İsaq? Hansı qüvvə ilə? Hicazdan Xorasana dək Yezidin bayrağı altındadır. Kufəlilər ki, onların səsini eşitsə, qorxudan ödləri partlayır. Sən də istəyirsən, onlarla yeryüzünün yarıdan çoxunu Allahlıq eləyənə qalib gələsən. Deməli, mən yolu səhv gəlmişəm. Mənim tanıdığım Əbülhədid, təvəkküldən olan
nəhəng bir dağ idi. Nə edeyim, rəhmətliyin oğlu? Yumruğumla zindan döyəcəyim? Döyəclə. Əlinin kənarında olduğun həmin illərdəki kimi meydana gəlməyin üçün yumruğun çəkicin işini görəcək. Siffey müharibəsində Şam qoşununun canına saldığın vəlvələ onları dovşan kimi pərən salmağın yadımdadır. O mübarizənin aqibəti necə oldu? Əmras nizələrə Quran taxdı. Kufənin ulaq tayfası əlini kafir adlandırıb boğazına xəncər qoydular ki, təslim olsun. Əgər iş mənim qələbəmin beyyəti ilə düzəlirsə, al, bu əlim, bu da şah damarım. Kufəlilər adamı yarı yolda qoyarlar. Peyğəmbər övladını boş yerə İraqa dəvət eləməyin. Mən Hüseyni Kufəyə dəvət eləməklə razı deyildim, Əbülhədid. Amma bu müxalifətin faydası olmadı. Hüseyn Kufəyə tərəf yola düşüb. Qeyrətin qəbul eləyirmi, Peyğəmbər övladına kömək eləməyəsən? Onda eləmə, mən getdim. Baxışlarından xəcalət çəkirəm, yox deyəm, Əbu İsaq. Allaha and olsun, əgər küfəllərin vəfasına zərrə qədər ümidim olsaydı, Süfeyindəki günlər kimi kəfən giyərdim və ölümlə alver edərdim. Əfsus ki, qurdun tövbəsi ölümdür. Mən qəlbimin hökmü ilə Hüseynə beyyət eləmişəm. Ağlımın yox. Bəli, qurdun tövbəsi ölümdür. Küfəllər uzunqulaq tayfasındandılar, vəfasız və əhdi pozanlardır. Bəs sən? Sən Hüseynin haqq olduğundan agahsan? Mən Hüseyn həqqaniliyini inkar eləmirəm, Əbu İsaq. Lap yaxşı. Qiyamət günü səndən haqq olan höccətə nə üçün kömək eləmədiyini soruşsalar, bu cavabı verəcəksən? Səni nə küfərlərin qəbrinə qoyacaqlar, nə də əməlini küfərlərin əməli ilə ölçəcəklər. Daha özün bilərsən. Dayan, Əbu İsaq. Beyyətə dəvət eləməmiş gedirsən? Minnətdarım, Əbu İsaq. Minnətdarım ki, yaxşı vaxtda dadıma çatdın. Mənim o tələfə başım yaman qarışmışdı. Xoş gəlmişsən, Kiyan. Nə xəbər var? Bura kimi bütün fikirlər alt-üst oldu. İbn-i Mərcanə xəbərsiz gəldi. Özü də ordusuz və təmtəraqsız. Elə bir libasda gəldi ki, hamı elə bildi Hüseyndi. Sonra da minbərə çıxıb rəcəz oxudu və bütün beyyət pozanları ağır aqibətlə hədələdi. İlk şikarı Meysəm Təmmar oldu. Meysəmi döydükləri vaxt bütün küfəlilər durub ona tamaşa edirdilər. İbn Ziyad küfəllərin qorxaqlığına arxalanaraq, qoşunsuz gəlib, ordusuz gəlib ki, küfəni küfəllərin əli ilə fətələsin. Xoş xəyal və sadə löf dostlarımıza de ki, sən Allah küfəllərin hayküyünə uymasınlar. Meysəm Təmmarın əsarəti küfəllərin elə həmin dünənki adam olduğuna şahidlik elədi. Bəli. Sən neynədin, Əbu İsaq? Eləməli olduğun işi. Elatların bir tükü heç bir işə yaramayan küfəllərin milyonlarla dəstəsinə dəyər. Ömər Sədi Reyə hücum eləmək üçün qoşun yığmağa məcbur eləyiblər. Reyə yoxsa Kufəyə? Hadisənin zahiri Reydi, amma pərdə arxasında sən fikirləşdiyin kimidir. İbn-i Mərcanə Ömər Sədi Rey mülkünün vəsvəsəsi ilə aldadıb.
Axırda Rey mülkünün eşki bu alçağı dəli eləyəcək. Müslümün izinə düşə biliblər? Hələ yox. Amma gec deyil, Əbu İsaq. İbni Mərcanə yerini möhkəmlətsə, Müslümün də sorağına gələcək. İbni Mərcanənin Müslümün küfədə olmadığına güman eləməsinə inanmağım gəlmir. Necə? Necəsini bilmirəm. Amma bu elə bir ehtimaldır ki, qələt eləmək olmaz. Kiyan, dostlarımıza tapşır ki, Müslümdən çox diqqətlə müğayət olsunlar. İbn Mərcanə hilə tanrısıdır. Onun Kufiyə Hüseynin libası ilə girməsi elə bir hilədir ki, şeytanın da ağlına gəlməz. Ola bilər ki, onun hiləgər cəsusları aramıza girib Müslümün izini tapsınlar. Onlara de ki, Müslümün yerini tez-tez dəyişsinlər. Müslüm heç bir mənzildə uzun müddət qalmamalıdır. Muxtara da İraqın bitərəf qəbilələrini yaddan çıxarmasın. Onlarla elə danışın ki, həqiqətən bitərəf olaraq qalsınlar və bizim düşmənimizə kömək eləməsinlər. Ömər Səd çoxlu qızılla məmur olunub ki, bu qəbilələrdən güclü bir qoşun yıxsın. Elatlılar ola bilər ki, dində süst iman olsunlar. Amma Elat qayda qanunlarına əsasən dözümlü cəmaatdır. Onlar heç vaxt öz hürriyyətlərin dinar dirhəmə satmazlar. Muxtarın başqa bir tapşırığı da var. Eşidirəm. Əbu İsaq narahat idi. Niyə mən eləyirsən, müsəlman? Əbu İsaq nə tapşırıq verib? Nə üçün nigaran idi? Nigaran idi ki, məbadə hiləgərlər mömin adı ilə aramıza daxil olub, cənab Müslümün qaldığı yerdən xəbərdar olarlar. Tapşırdı ki, cənab Müslümü tez-tez ayrı-ayrı evlərdə saxlasınlar, uzun müddət bir məkanda qalmasın. Muxtar zatən bədbin adamdır. Onun fikricə, biz hətta gözümüzün qarasına da etibar eləməməliyik. Belə çıxır, biz o qədər alçalmışıq ki, dost düşmənimizi tanımayaq və bəndi suya verək, belə? Odlanma, Süleyman. Əbu İsaq uzaq görən və düşüncəli adamdır. Onun bu xəbəri pis tapşırıq deyil. İbn Ziyad, hilə bayrağı ilə küfəyə daxil olubsa, ondan hər şeyi gözləmək olar. Yəqin ki, hilə ilə bizim sirlərimizi də bilir. Hanican, cənab Müslüm sizin evinizdən başqa hara getsə, ondan görüşümüz çətinləşəcək. Sənin xəstəliyin yaxşı bir bəhanədir ki, dostlar görüşünə gəlsinlər. Heç kimdə şübhələnməsin. Qardaşlar, Muxtarın göndərdiyi tapşırığı bu mənadadır ki, ehtiyat ağlın şərtidir. İndiki qəza qədərin hökmü ilə gizli qalmağa razılaşmışıq, yaxşı olar ki, yadlardan və tanımadığımız adamlardan çəkinək. O şəxslər ki, qəribədlər və ya onlardan şübhələnirsiniz, ya da onları tamam kəmal tanımırsınız. Sirrimiz barədə heç bir söz danışmayın. İbn-i Ürəyiz. Bəli, əmir. Hani doğrudan da xəstədir, yoxsa xəstəliyi bəhanə eləyib ki, görüşümüzə gəlməsin? Doğrudan da xəstədir, əmir. Mən özüm də onun görüşünə getmişdim. Od içində yanırdı. Maraqlıdır. Çox yaxşı. Onda biz görüşünə gedərik. Düşməninizin görüşünə gedirsiniz? Xəstənin görüşünə getmək Peyğəmbərin gözəl əxlaqındandır. Xəstə düşmənin görüşünə getməyin savabı isə iki qatdır. Eşitdin, Yəbn Əqil. Bu haramzadələrin xəbərini eşitdin? İbni Mərcanə bu gecə mənim görüşümə gələcək. Allaha and olsun ki, bu görüş şeytanın görüşümə gəlməsi deməkdir. O mənim görüşümə gəlir ki, özünü avam cəmaatın gözündə doğru düzgün göstərsin. Onun şərrindən xilas olmaq üçün yaxşı fürsətdir. Kufənin yolunu Hüseyn üçün hamarlayarıq. Yəni, nə eləyək? Hərçənd ki, bu iblisin mənim evimdə öldürülməsi ilə
Boynuma qonaq öldürməyin rüsvayçılığı gələcək. Amma qoy abrım Hüseynin bir telinə qurban olsun. İbn Mərcanəni öldürməyə hazırsan? Necə şeyx? Bu iti qılıncla elə bu arxa otaqda pusquda dur. Su istədiyimi eşitdiyidə bayra çıx və zərbə vuraraq işini bitir. Tərəddüd eləmə, Müslüm. Əfsus ki, bu xəstəlik mənə əldən salıb. Yoxsa özüm onun canını alardım. Bu hiləgərin sağ qalması, Siffeyində əlinin belini sındıran həmin oyunların təkrarlanması deməkdir. Yəni bizim haqq dövlətini qurmağımızda arzumuza çatmamağımız. Allaha and olsun. İbn Mərcanə Kufəyə gəlib ki, Kufəni Hüseynin qətilgahına çevirsin. Qızdırma onu lap əldən salıb. Elə sizin gəlişiniz qabağı qızdırması biraz düşdü. Elə qızdırırdı ki, dişi dişinə dəyirdi. Hani? Hani can? İndiki təzə yatıb oyatma. Yox, özü israr eləyirdi ki, siz təşrif buyuranda onu oyadım. Hanican, qalxın. Əmir təşrif buyurub. Qalxın. Bəla sizdən uzaq olsun, şeyx. Dua eləyirik ki, tez bir vaxtda ayağa qalxasınız. Ey əlim, sən Allah titrəmə. Ey ürəyim, sənə Allah onu verirəm. Çırpınma, çırpınma. Su! Ciyərim yanır. Vurdun? Xəcalət çəkin. Qonağa əl qaldırırsan, nə inirsən? Axı mən qonağam. Yəbnə gel, bu işinlə əmin. Əlinin əməlli başdı. Avrını apardın. Əli! Düşmənə namərcəsinə qılınç çəkmədi. Düşmənə qılınç çəkmədi. Əli qəfildən hücum etmədi. Su, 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 bir içim su, su.
Dublyajın rejissoru Süleyman Fərzəli.